Havalar getdikcə isinir və özü ilə günəş, istirahət, eyni zamanda narahatlıq, həşəratlar, ağcaqanadlar gətirir. Bu isə insanların rahat dincəlməsinə mani olur. İnsanlar ağcaqanadlardan qorunmaq üçün müxtəlif üsullar əl atırlar ki, bunlardan ən geniş yaylanı xüsusi hazırlanmış preparatlardır. Ağcaqanad dərmanı kimi tanınan həmin preparatlar ətrafa yayılan qoxu sayəsində bu həşəratları məhv edir. Bəs bu kimyəvi dərmanlar eyni zamanda insan orqanizminə də təsir göstərirmi? Sıradakı süjet izləyək. Ağcaqanadlar malyariya, qızdırma və başqa xəstəliklərin daşıyıcısıdır. Gün ərzində qonduqları müxtəlif insanlardan, məkanlardan aldıqları viruslar digər insanlara rahatlıqla keçə bilər. Onlardan qorunmaq üçün müxtəlif sintetik və təbii vasitələrdən istifadə etmək olar, amma qaydasında. Həmin o mayələr ki, ağcaqanad əleyhinə tədbirlər üçün işlənir, onların təyinatı üzrə istifadə edilsin. Məsələn, elektrik xəttinə keçirilir. Eyni zamanda o tabletkalardan və plastinkalardan həmin o elektron qoruyucuların içində yeri var, ora qoyurlar. Bəzən insanlar ağcaqanad əleyhinə olan lövhəcikləri yandırmaq yolu ilə ağcaqanadları öldürməyə üstünlük verirlər. Amma həkimlər bildirir ki, bu qəti qadağandır. Çünki yandırarkən zəhərləyici maddə toksinlər əmələ gəlir ki, bu da insan səhhəti üçün çox zərərlidir. Orqanizmə allergik təsirləsin. Zəhərləyici təsiri. Ona görə də bu icazə verilmir. Onların instruksiyasında da bu yoxdur. Həkimin sözlərinə görə maye halında olan xüsusi qoxuya malik ağcaqanad dərmanları proxetexin birləşmələrindən ibarətdir ki, bu maddə sağlamlıq durumu normal olan insana mənfi təsir etmir. Heç bir zararı yoxdur, çünki o yol verilə bilən həddədir. Orada ağcaqanada təsir edə bilən, onun əsəb sisteminə təsir edə bilən dozadadır. Amma istənilən halda ağcaqanad dərmanlarından istifadə ediləndə ehtiyatlı olmaq gərəkdir. Çünki preparat orqanizmə fərdlərdən asılı olaraq müxtəlif cür təsir edir. Toksikoloqlar məsləhət görür ki, əgər allergiya verirsə işlətməyin. Geyimlərə vurulan aerozollar, qoruyucu torlar, çadırlar da ağcaqanadlara qarşı qoruyucu təsir göstərir. Əfsun Ələsgərli, İcran Şükürov, Lənkəran.